Herkese salamlar. Bugün sizlere Huawei P20 Lite modelinden danışacağım. Huawei markasını sevenler her ne kadar da P20 Pro modelini gözləsələr də, şirkət Pro modelinin 27 Mart tarixində təqdim olunacağını məlumat verdi. İlk olaraq telefonun qutusundan nələr çıxır, bir onlara nəzər salaq. Telefon həm ön hissədən, həm də arxa hissədən iPhone 10 modelinə bənzərlik göstərsə də, bəzi fərqliliklər var. Telefonun ön hissəsində 1080-ə 2280 piksellik 5,84 düymlük Full HD IPS LCD ekran yerləşdirilir. Ekranın yuxarı hissəsində iPhone 10-dakı kimi kiçik bir kəsik qoyulub. Bu kəsiyin içində 16 megapiksellik f2 diafram genişliyində olan ön kamera, səs çıxışı üçün bir ədəd speaker və sensorlar yerləşdirilib. Telefonun ekranının korpusu olan nisbəti 80,5% təşkil edir. Telefonda tam ekran formatında videolara baxarkən ekrandan tam istifadə etmək olmur. Yuxarı hissədəki kəsin yan tərəfləri videonu göstərmir. Hətta ekranın cızılmalara qarşı da heç bir qorunması yoxdur. Telefonun sol tərəfində SIM kart və ya daş kartı girişi, aşağı hissədə 3,5 mm'lik jack girişi, USB Type-C, mikrofon və bir ədəd speaker yerləşir. Telefonun sağında səs artırıb azaltma və onun altında on-off düyməsi yer alır. Yuxarı hissədə isə bir ədəd video çəkiliş üçün mikrofon yerləşdirilir. Arxa hissəyə keçdikdə isə bizi 2 ədəd əsas kamera qarşılayır. Kameralardan birinci 16 megapiksel, ikinci isə 2 megapiksellik f2.2 diafram genişliyindədir. Əsas kamera 1080p 30 fps videolar çəkə bilir. LED flash ilə təchiz olunan əsas kamera işıqlı məkanlarda gözəl şəkillər çəkə bilir. Amma işığın zəif olduğu yerlərdə şəkillər keyfiyyətini itirir. Arxa hissədə barmaq izi sensoruna da yer verilib. Sensor barmağınızın rahat çata biləcəyi bir yerə quraşdırılıb. Onu da bildirim ki, kameralarda optik sabitləyici yoxdur. Şəkil çəkərkən əllərinizi titrətməməlisiniz, yoxsa şəkillər bulanlıq düşə bilər. Telefonun ölçülərinə gəldikdə isə 148,6 mm uzunluq, 71,2 mm genişlik, 7,4 mm qalınlıqda olan telefonun 145 qram ağırlığı var. İndi isə keçək telefonun texniki parametrlərinə. Telefonda Huawei şirkətinin özünün istehsal etdiyi 8 nüvəlik Kirin 659 prosesoru var. Bu prosesor 8 nüvəni 2 hissəyə bölərək 4 nüvəni 2,36 GHz, digər 4 nüvəni isə 1,7 GHz sürətlə işlədə bilir. GPU olaraq isə Mali T830 MP2-dən istifadə olunub. Telefonda 4 GB RAM və 64 GB yaddaş var. Əlavə olaraq mikrokart taxaraq yaddaşı 128 GB əlavə etmək olur. Telefon Android 8 ilə gəlir. MUI interfeysindən istifadə edən telefonun istifadəsi çox rahatdır. Telefonda oynadığım oyunlarda donma, tutulma görmədim. Səlis və sürətli oyunları və tətbiqləri açır. Gündəlik istifadədə sizləri yormayacaq bir telefon istehsal ediblər. Sürətli zaryadka yığımını da dəstəkləyən telefon 1 saata tam bitmiş zaryadkanı 80%-ə çatdıra bilir. 3000 mAh-lıq batareya ilə gələn telefon normal istifadədə axşama 20-28% zaryadka saxlayır. Telefonun suya toza qarşı dözümlülüklə bağlı heç bir beynəlxalq sertifikatı yoxdur. Telefonun Azərbaycanda rəsmi satışı olmadığı üçün Avropa qiymətini deyirəm $450, yəni təxmini desəm 765 manatlıq bir qiymətə almaq olar. Bu qiymətə bu telefonu alarsınız, yoxsa yox, cavablarınızı şərhlərə yaza bilərsiniz. Əlavə suallarınız olarsa onları da şərhlərə yaza bilərsiniz. Yeni videolarımdan xəbərdar olmaq üçün ortadakı linkdən kanalıma abunə ola bilərsiniz. Videomu izlədiyiniz üçün təşəkkürlər. Növbəti videolarda görüşənədək.